şəhidim. Məğrurluq necə də sizə yaraşır. Ay mənim o məğrur duran şəhidim. Mən kiməm, mən sizə tərif yazım ki, sizi tərif edir Quran şəhidim. Göstərdiz dünyaya bu xalqın gücün, bir örnək oldunuz nəsillər üçün. Şərəflə yaşadız, şərəflə köçün. Düşmənin bağrını yaran şəhidim. Baş əymədiz nə zülüm zillətə, ruh verdiniz ruhunuzla millətə. Qurban olum, qurban olum o sizdəki qeyrətə. Xocalı qisasın alan şəhidim. Bu uğur, qələbə, zəfər sizindir. Cənnətə aparan səfər sizindir. Bu gücüm çatdığı əsər sizindir. Üç rəngli bayraqda uyan şəhidim. Üç rəngli bayraqda uyan şəhidim.